Əziz tamaşaçılarımız, bir daha sabahınız xeyir olsun. İkinci saatimizdəyik. Teleseherdə sizə xülasə rubrikası təqdim olunur. Məqsədimiz yerli qəzetlərin manşet xəbərlərini əsasən də xəbər başlıqlarını sizin diqqətinizə çatdırmaqdır. Yəqin ki, sizə də maraqlıdır yerli qəzetlər nədən yazır. İlk qəzetimiz Azərbaycan qəzeti. Ənənəmizə sadiq qalaraq biz təbii ki Azərbaycan qəzeti ilə başlayacağıq. Prezident İlham Əliyev mühüm fərman imzalayıb. Ön səhifədə bir xəbər başlığı diqqətimizi çəkdi və Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən mənzillərin satışı və deməli satışdan əldə olunan vəsaitdən istifadə qaydası təsdiq olunub. Bununla bağlı əlbəttə ki ətraflı olaraq siz Azərbaycan qəzetinin ikinci səhifəsində bir məqalə oxuya bilərsiniz. Digər məlumat isə şəffaf və ədalətli cəmiyyət naminə başlıqlı bir məqalədir. Ölkəmizdə korrupsiyaya qarşı effektiv mübarizə aparılır. Və bu mübarizə yolları ilə bağlı da elə də böyük olmayan kiçik bir məqalə dərc olunub. Davamı isə 9-cu səhifədə, Azərbaycan qəzetinin 9-cu səhifəsində yer alır. Digər təqdim edəcəyimiz, səsləndirəcəyimiz məlumat Brüssel-Bakı-İravan əməkdaşlıq formatı ilə bağlı olacaq. Hansı ki, sülhə doğru getdiyi ilə bağlı burada bir xəbər başlığı diqqətimizi çəkdi. Ermənistanın Azərbaycanın irəli sürdüyü 5 baza prinsipini qəbul etməkdən başqa yolu yoxdur. Daha ətraflı isə Azərbaycan qəzetinin 9-cu səhifəsində geniş bir məqalə təqdim olunur oxuculara. Hər halda istəsəz əldə edib bu qəzeti oxuya bilərsiniz. Azərbaycandan keçən yeni marşrut Fars körfəzi ilə Qara dənizi birləşdirəcək. Azərbaycan iqtisadiyyatı üçün önəmli mövzulardan, önəmli addımlardan biridir. O təbii ki səsləndirəcəyimiz bu başlıq da, bu məqalə də Azərbaycan qəzetinin 9-cu səhifəsində yer alır. Digər qəzetimizə keçid alırıq, əziz tamaşaçılar. Şərq qəzetidir bu. Şərq qəzetində indi sizə təqdim edəcəyimiz manşetlər nələrdən ibarətdir? Burada diqqətimizi çəkdi, deməli, Bakı-Şuşa marşrutu üzrə aprel ayı üçün bütün biletlər artıq satılıb. Deməli, Şuşaya getmək üçün mayı gözləmək istəməyənlər Füzuli rayonunun Əhmədbəyli qəsəbəsindən təşkil olunan Əhmədbəyli-Şuşa-Əhmədbəyli marşrutu ilə yerinə yetirilən avtobus reislərindən istifadə edə bilərlər. Yəni, burada belə qeyd olunur. İndi bir çoxları sosial mediada da vətəndaşlar bir qədər narazıdırlar ki, biz bilet tapa bilmirik. Hər halda işğaldan azad olunmuş ərazilərə, Şuşaya səfər etmək istəyənlərin sayı çoxdur. Bu, onunla bağlıdır. Amma əlbəttə ki, irəliyən günlərdə bu problemlər də aradan qalxmış olacaq. Rusiya iqtisadiyyatının çöküşü ilə bağlı bir başlıq diqqətimizi çəkdi. Rusiya xarici borcu üzrə default elan edib. Hər halda iqtisadiyyatında baş verən proseslər, təbii ki, orada davam edən Rusiya-Ukrayna müharibəsi istər-istəməz Rusiya və Ukrayna iqtisadiyyatına da ciddi təsirlər göstərir. İndi burada təbii ki, sırf Rus iqtisadiyyatından söhbət gedir. Ətraflı isə çox maraqlı bir analiz aparılıb. Deməli, Şərq qəzetinin 3-cü səhifəsində oxuya bilərsiniz. Avropa İttifaqı danışıqları dəstəkləyib. Azərbaycanla Ermənistan arasında birbaşa təmaslar qurulur. Sülh danışıqları irəliyir və bu istiqamətdə də mühüm addımlar atılır. Şərq qəzeti də bu mövzudan əlbəttə ki, yan keçməyib. Digər bir məlumat isə Rusiya Mariupolda kimyəvi silah tətbiq edib başlıqlı məqalədir. Kiçik bir məqalə yazılıb burada, hansı ki, Rusiya hərbiçiləri Ukraynanın Donetsk vilayətinin Mariupol şəhərində hərbiçilərə və mülki şəxslərə qarşı naməlum zəhərli maddələrdən istifadə edildiyini söyləyirlər. Və Şərq qəzeti də bu mövzuya bir qədər həssas yanaşıb. Digər təqdim edəcəyimiz, səsləndirəcəyimiz məlumatlarımız Xalq qəzetindən olacaq. Xalq qəzetinin də burada manşetə çıxarılan xəbərlər kifayət qədər çoxdur. Azərbaycanda milli və dini tolerantlıq dövlət səviyyəsində dəstəklənir. Prezident İlham Əliyev Azərbaycan İlahiyyat İnstitutunun yeni binasının açılışında iştirak edib. Açılışla bağlı burada müəyyən fikirlər yer alır. Eyni zamanda ardını siz ikinci səhifədə, yəni Xalq qəzetinin ikinci səhifəsində oxuya bilərsiniz və həmin açılışdan olan bir fotonun da burada yer aldığının şahidi oluruq. Macron və Le Pen prezident seçkilərinin ikinci turuna keçiblər. Fransada çox önəmli bir qərarlar verilir bu aralar və addımlar atılır. Təbii ki, xalqın seçimi ilə növbəti prezident kim olacaq? Bunu əlbəttə ki, bir neçə gün sonra biz də biləcəyik. Hər halda burada da çox maraqlı fikirlər yazılıb Xalq qəzeti. Deməli, ön səhifəsində Fransadakı seçkilərlə bağlı bir kiçik məqalə dərc edib. İstəsəz
əldə edib oxuya bilərsiniz. Digər məlumatlarımız isə, əziz tamaşaçılarımız, 525-ci qəzetdən olacaq. 525-ci qəzetin deməli, əsas xəbər başlıqları son 4 ilin sosial uğurlarından burada bəhs olunur. Prezident İlham Əliyevin tapşırıqları əsasında keçən dövr ərzində mühüm nailiyyətlərin əldə edildiyi qeyd olunur. Daha ətraflı isə 525-ci qəzetin 5-ci səhifəsində bu illər ərzində əlbəttə ki, əhalinin sosial durumunun, rifahının yaxşılaşdırılması istiqamətində atılmış addımlarla bağlı, görülən işlərlə bağlı və görüləcək işlərlə bağlı geniş bir məqalə dərc olunub. 5-ci səhifədə oxuya bilərsiniz. Zelenskidən müharibənin yeni dalğa xəbərdarlığı olunub. Hansı ki, Kiyevdə qələbə barədə danışmaq hələ tezdir söyləyir. Ukrayna prezidenti hər halda növbəti ağır döyüşlərin olacağına sanki bir mesajdır. Daha ətraflı isə 525-ci qəzetin 2-ci səhifəsində ümumi məqalə var. Oxuya bilərsiniz. Bu arada Bakıda o dəhşətli partlayışla bağlı bir məqalə dərc olunub. Burada gecə klubunda, məhz gecə klubundakı partlayışla bağlı müşavirə keçirilib. Fövqəladə Hallar Naziri Kəmaləddin Heydarov söyləyib ki, işbazlar bir sıra hallarda təhlükəsizlik qaydalarına laqeyd yanaşırlar. Nəticədə isə demək olar ki, məhz tez-tezli olmasa, məhz belə qaz sızması nəticəsində, səhlənkarlıq nəticəsində məhz bu tipli hadisələrin baş verdiyinin də şahidi olur. İndi hər halda ciddi yoxlamalar aparılır. Ümid edirəm ki, bu məsələdə obyekt sahibləri daha bir qədər həssas davranarlar. Azad olunan ərazilərdə daha 247 minanın aşkarlanması ilə bağlı da 525-ci qəzetin 2-ci səhifəsində məqalə dərc olunub. Digər səsləndirəcəyimiz məlumat isə 1-ci Qarabağ müharibəsi qazilərinə birdəfəlik ödəmələrin verilməsi ilə bağlıdır. Hansı ki, hazırlıq işləri görülür bu istiqamətdə və məlumatınız olmasını istəyirsinizsə, 525-ci qəzetin 3-cü səhifəsində oxuya bilərsiniz. Bu arada Xarici İşlər Naziri Ceyhun Bayramovun, deməli, Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzayanla telefon danışığından bəhs olunan bir məqalə var burada. İstəsəz, elə ön səhifədə məlumatınız ola bilər. Ümumi qəzetlərimiz, xəbər başlıqlarımız, manşetə çıxarılan xəbərlər bunlardan ibarət oldu. Sözü isə həmkarlarıma ötürürəm.